Hörmətli izləyicilər, sizləri Qəbələ Şəhidlər Xiyabanı və Muzey Kompleksindən salamlayırıq. Bugün 8 noyabr Zəfər günüdür. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 3 dekabr 2020-ci il tarixli Azərbaycan Respublikasında Zəfər gününün təsis edilməsi haqqında müvafiq sərəncamına əsasən artıq 4-cü ildir ki, Zəfər günü bayram edilir. Bəs niyə Zəfər günü? Hörmətli izləyicilər, suala cavab vermək üçün tarixə qısa ekskurs edək. Belə ki, Qondarma Dağlıq Qarabağ Respublikasının dırnaqarası yaradıcıları Stepanakert, yəni Xankəndi şəhərini onun Qondarma paytaxtı elan eləmişdilər və Azərbaycan Respublikasının tarixi Şuşa şəhəri strateji Laçın dəhlizi vasitəsilə Ermənistanın Gorus şəhəri ilə Stepanakert, yəni əslində Xankəndi şəhərinin əlaqəsini təmin eləyirdi və bu bizim düşmənlərimiz üçün bir müdafiə onurğası idi. Ancaq 8 noyabr 2020-ci il tarixində Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Şuşa şəhərini düşmən işğalından azad etməsi ilə düşmənin planları pozuldu, alt üst oldu və beləliklə müharibənin gedişində əsaslı dönüş yarandı. Bunun nəticəsi olaraq müharibənin 44-cü günündə, yəni 10 noyabr 2020-ci il tarixində üst tərəfli bəyanat imzalandı. Beləliklə 10 noyabr 2020-ci il tarixində Ermənistan əslində kapitulyasiya, yəni təslim aktını imzalamağa məcbur oldu. Və bununla da Azərbaycan Respublikasının silahlı qüvvələri, Azərbaycan ordusu, Azərbaycan Respublikası silahlı qüvvələrinin Ali Baş Komandanı Cənab İlham Əliyevin rəhbərliyi altında düşmən üzərində həlledici qələbə qazandı. Bax, buna görə 8 noyabr zəfər günüdür. Əlbəttə, 8 noyabr müasir Azərbaycan tarixinin ən parlaq səhifəsidir. Hazırda Qəbələ şəhərində gördüyünüz bu insan izdihamı bunu bir daha sübut edir. Siz kadrlarda Qəbələdə fəaliyyət göstərən müxtəlif müəssisə, idarə və təşkilatlarda çalışan əməkdaşları, eləcə də dövlət hakimiyyət orqanlarında işləyən əməkdaşları, insanları, bir sözlə həm də sadə vətəndaşları görürsüz. Bax, bütün bu şəxsləri bura gətirən onların qəlbinin hökmüdür. Azərbaycanın möhtəşəm qələbəsinə olan əyani münasibətdir. İndi onların əlində güllər də görürük. Mən istərdim ki, vətəndaşlara yaxınlaşaq. Çox qürur hissi ilə burada toplaşmışıq. Bütün Azərbaycan xalqının zəfər günü mübarək olsun, təbrik edirəm. Bu zəfəri bizə bəxş edən şəhidlərimizi dərin hörmət və ehtiramla yad edirik, onlara rəhmət diləyirik. Həmin gecə mən saat 3 idi, evdə oturub televizora baxırdım. O xəbəri eşidəndə və şəhərdə olan Bakıda, Sumqayıtda, Qəbələdə o izdihamları, o bayraqların əhalini görəndə insanın gözündən yaş axırdı istər-istəməz. Ondan böyük qürur hissi yoxdur. Mən də təbrik edirəm hamımızın bayramını. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə, veteranlarımıza can sağlığı versin. Başda Ali Baş Komandan olmaqla hər birimizə göz aydınlığı verirəm. Bu bayrağı tutmaq böyük bir hissdir. İlk öncə zəfər günü münasibəti ilə bütün ölkəmizi, xalqımızı, rayonumuzu təbrik edirəm və bu zəfəri bizə bəxş edən şəhidlərimizə Allahdan rəhmət diləyirəm, qazilərimizə can sağlığı edirəm.
belə bayramları bizə yaşatdığı ona görə şəhidlərə Allah rəhmət eləsin, qazilərimizə Allah can sağlığı versin. Bugün zəfər günüdür, bugün zəfər bayramımızdır. Allah şəhidlərimizə min rəhmət eləsin. Yerləri cənnət olsun, bugünü qazanmaqda onların böyük əməyi olubdur. Vətənpərvərliyə aid olan məşhur bir kəlamda deyildiyi kimi, bayraqları bayraq yapan üstündəki qandır, vətən əgər uğrunda ölən varsa vətəndir. Hal-hazırda siz ekranlarda vətən uğrunda öz canlarını fəda etmiş şəhidlərin valideynlərini görürsünüz və bugünkü zəfər günündə onlara daha çox pay düşür, istərdik ki, onların da fikirlərini eşidək. Buyurun. Allah ordumuzu qorusun. Allah bu vətənimizə heç vaxt müharibə bir də qismət eləməsin. Gündür zəfər bayramıdır. Allah bütün şəhidlərimizi yeni cənnət eləsin. Bizim oğullarımızın sayəsində zəfər bayramını qazanıblar. Bizim də tək istəyimiz şəhidlərimizi unutmasınlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amma mən də istəyim, arzum odur ki, təkcə zəfər bayramında illərdə yox, şəhidlər heç vaxt unutulmasın. Hər birinizi təbrik edirəm. Allahdan şəhidlərimizə rəhmət diləyir, qazilərimizə can sağlığı, veteranlarımızı Allah qorusun. Bayram münasibətində təbrik edirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı. Allah dövlətimizi, millətimizi qorusun. Zəfər günündə atam kimi oğullar bu zəfəri qazandı, amma indi qazandıqlar zəfəri görə bilmirlər. Səninlə fəxr edirik, bütün eləba, sən şəhidsən, nuru sabaha, sənin tək oğullar bir daha gəlməz, sən ata anana fəxr oldu, həyam. Yeni tarix yazıldı, qəhrəman adlarına, ellər dostlar xudu tarix yazarlarına. Bir millət ki, iki dövlət, eyni arzu, eyni niyyət. Hər ikisi cümliyyət, Azərbaycan, Türkiyə. Allah cəmi şəhidlərimizin məkanını cənnət eləsin, məqamı ucaq olsun. Biz analara olsa çətindir danışmaq. Allah ordumuzu qorusun, Allah heç bir ananın gözü yaşlı qoymaz. Bugünkü bu zəfər bayramında şəhidlərimizin, qazilərimizin, veteranlarımızın payı daha çoxdur. Şəhid ailələrinin, şəhid evladlarının payı daha çoxdur. Allah heç kimin evinə şəhid xəbəri gətirməsin bir daha. Allah ordumuzu qorusun, vətənimizi qorusun, millətimizi qorusun. Bu zəfər bayramını bizə yaşadan şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə can sağlığı, veteranlarımız yenə o cümlədən Allah canların sağ eləsin. Mən də bu zəfəri bizə qazandıran balalarımızı, şəhid balalarımızın ruhu qarşısında baş əyirəm. Mən də bütün analara, atalara Allahdan səbir diləyirəm. Allah bütün şəhid balalarımızın məkanını cənnət eləsin, ruhları şad olsun. Biz bu dərdi gördük, bir daha heç bir ana ataya bu dərdi göstərməsin. Çox dözülməz dərddir. Allah şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Sizlər də ki, sağ olun ki, belə həmişə yanımızdasınız, sağ olun. Allah şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Bu günkü gündə yanında qanın qaldı, torpağında canın qaldı. Uçub getdin cənnət bağa, şərəfli bir adın qaldı. Bugünkü gündə bizə bu zəfəri yaşadan, başda qardaşım olmaqla bütün şəhidlərin qarşısına baş əyirəm. Allah hər birinə rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugünkü günü biz şəhidlərimizə, qazilərimizə, veteranlarımıza borcluyuq. Allah veteranlarımıza, qazilərimizə can sağlığı versin. Və şəhidlərimizi unutmayaq. Bizə zəfər qazandırdılar. Həm qürur vericidir, həm də çox çətin günlər keçiririk. Yəni, onlarsız keçən hər dəqiqə zülümdür bizim üçün, çox çətindir. Biz Qəbələ Şəhidlər Xiyabanında yığışmışıq. Bugün bildiyimiz ki, zəfər bayramı günüdür. Bu zəfər bayramın bizə yaşadan qanların tökmüş qazilərimizə, Ali Baş Komandanımıza, veteran yol qardaşlarımıza Allahdan uzun ömür can sağlığı arzulayırıq. Tək ki, Azərbaycan xalqı bugündən sonra bayram günləri qeyd eləsin, yas günləri yox. Hamımız sevincliyik, hamımız qürur hissediyoruq. Bütün Azərbaycan xalqının qəlbə bayramını təbrik edirəm. Bizim ümumi xalqımızın əsl bayramıdır. Torpaqlarımız şükürlər olsun ki, 30 ildən sonra işğaldan azad olundu, müstəqilliyimiz bərpa olundu. Təbii ki, bu gün həm qürur verici gündür, həm də şəhidlərimizi yad edirik, şəhidlərimizin xatirələrini anılıq.
Allah şehitlerimize de rahmet eylesin. Ne olduysa, ne qələbə olduysa, xalqımızın birliği sayesinde oldu. Allah şehitlerimize rahmet eylesin. Qazilərimize can sağlığı versin. Şehid analarına, atalarına səbir arzulayıram. Bu günlərim onların qanı canı hesabına biz zəfər qazandıq, qələbə qazandıq. Bu günlə fəxr edirəm. Mən Qəbələdə yaşayıram özüm. Bakıya qəbələ gəlib gedirəm tez-tez. Və burdakı qazilərimizlə, şəhid ailələrlə fəxr edirəm. Allah cənab prezidentimizin canını sağ eləsin. Hörmətli izləyicilər, kadrlardan gördüyünüz kimi Qəbələ rayonunda Zəfər bayramı çox yüksək səviyyədə qeyd olunur. Qəbələ rayon icra hakimiyyətinin başçısı cənab Səbuhi Abdullayev başda olmaqla dövlət hakimiyyət orqanlarının əməkdaşları, eləcə də sadə vətəndaşlar, şəhid ailələrinin üzvləri, bir sözlə cəmiyyətin bütün təmsilçiləri ehtiramla şəhidlərin şəkilləri önünə gül dəstələri qoyurlar. Bütün bunlar vətənpərvərliyin, vətən sevgisinin ən bariz nümunəsidir. Və təbii ki, zəfər günündən, zəfər gününün verdiyi ilhamdan, əzimdən, yüksək əhvali ruhiyyədən qaynaqlanır. Can koydu torpağı vurdu bu torpaqda şəhidlərin qanı var bu torpaqda igidlərin andı var bayrağımız Şuşada dalğalanır yollar bizi qələbəyə aparır bayrağımız Beləliklə mötəbər müqəddəs zəfər gününün 4-cü ili də tarixə bax belə möhtəşəm həkk olundu o qədər möhtəşəm ki Artıq 2023-cü ilin 15 oktyabrından sonra bizim bayrağımız hətta Xankəndidə də dalğalanır və Azərbaycan Respublikasının bütün ərazisində Azərbaycan Respublikasının konstitusiya quruluşu bərpa olunub və böyük, qüdrətli Ali Başkomandanımız İlham Əliyevin rəhbərliyi altında Azərbaycan İrəliyə doğru gedir. Var olsun Azərbaycan dövlətimiz. Zəfər günümüz, qələbə günümüz mübarək olsun. Sərraf Əfəndiyev, Mehdi Abbasov, Günay Bilalzadə, Qəbələ TV. Bu yol zəfər yoludur. Bu yol zəfər yoludur. Bu yol haqqın yoludur. Bu yol haqqın.